Salam, əziz izləyicilər. Bugün mən ərik mürəbbəsinin bişirilməsini göstərmək istəyirəm sizə. Ərik mürəbbəsini bişirmək üçün mən 2 kilogram yarım ərik üçün 2 kilogram şəkər tozu götürürəm. Əvvəlki videomu izləyənlər bilir ki, mən mürəbbəni bişirərkən onu az-az bişirirəm. Yəni, bir ləyəndə 2 kilogramdan artıq mürəbbə bişirmirəm. 1 kilogram yarım və yaxud 2 kilogram. Çünki meyvə nə qədər az olsa, ləyəndə yeri gen olur, rahat olur və az olanda tez qaynayır, suyu da tez çəkilir, şirəsi də gözəl alınır. Ona görə də mürəbbəni bişirərkən onu az-az bişirmək daha sərfəlidir. İndi ərik mürəbbəsini bişirmək üçün əvvəlcə mən bu ərikləri təmiz-təmiz suya çəkirəm. Meyvələr yuyulduqdan sonra iti bıçaqla qabığı nazik soyulur və çərdəyi çıxarılır. Ona görə də 2 kilogram yarım ərik üçün 2 kilo şəkər bəs edir. Çünki hardasa təxminən yarım kilo da onun çərdəyi ilə qabığı ayrılır. Əriyin qabığını bax bu şəkildə nazikcənə soyuruq. Üzündəki xallara fikir verməyin, çünki qabığını soyarkən bu xallar gedir. Xallar qalmır. Soyduğumuz bax bu ərikləri başqa bir qaba yığırıq. Bax bu şəkildə belə soydum, nazik. Başqa bir qaba yığırıq. Mürəbbə üçün çalışmaq lazımdır ki, bax belə orta ölçülü əriklər olsun və özdə çox dəymiş olmasın. Çünki çox dəymiş olanda pişirərkən əzilir. Bax, bu cür orta ölçülü əriklər seçmək lazımdır. Bir stəkan su və 1 kilo şəkər tozu ilə bu şəkildə şirə hazırlayırıq. Bax, gördüyünüz bu alətlə əriyin tumlarını, yəni çərdəklərini çıxarıb, sonra da çəngəllə bir neçə yerindən deşib şirəyə salacaq. Bax, məsələ bu cür gözləmək lazımdır ki, əriyin arxa tərəfi çox deşilməsin. Sonra isə ərikləri çəngəllə bax bu cür bir neçə yerindən deşib şirəyə qoyuruq. Hazırladığımız şirəyə qoyuruq. Artıq əriklərin hamısını bax bu cür çərdəyini çıxardıb, çəngəllə deşmişəm. Sonra isə şirəyə qoymuşam. İndi isə şəkər tozunun qalan hissəsini də əriklərin üzərinə səpək. Sonra isə vamodun üzərində 15 dəqiqə qaynadaq. Əriklər vamodun üzərində bu şəkildə qaynayır. Biz də yavaş-yavaş qarışdırırıq biraz. 15 dəqiqə qaynadıqdan sonra altını keçirib soymağa qoyuram. Əriklər artıq öz suyunu tamam buraxıb. Hamısı bilmək olar ki, şəkildə
Artıq meyvələr gördüyünüz kimi tam ərkiyib, demək olar ki, artıq qaynayanda dağılmaz. Ona görə biz onu ikinci dəfə yenidən qaynadırıq. Mürəbbə tam soyuduqdan sonra onu təzədən ocağın üzərinə qoyuruq. Ərikləri orta alovda bu şəkildə qaynadırıq. Ara bir ləyəni fırladırıq ki, mürəbbələrin, əriklərin hər tərəfi pişsin. Şirənin tam mət olmasını gözləyirik ki, şirə tam mət olsun. Çünki ərik qışa qalanda da biraz su verən olur. Ona görə də çalışaq ki, şirəni tam mət edək ki, qarab olmasın. Mürəbbəni 15 dəqiqə qaynadandan sonra onun şirəsini yoxluyuram. Qaşıqdakı son damcıları boş qaba tökürəm bu cür. Baxırıq ki, artıq şirə mət olubdur. Əgər damcılar boş qabı əyəndə axmırsa, demək artıq mürəbbəmiz hazırdır. Mürəbbəmiz artıq hazırdır. Biz alovu söndürdük. İndi isə əyəni yavaş-yavaş sirkələyib kəfini yığırıq. Ləyəni sirkələyirik ki, kəfi ləyənin ortasına yığılsın. Sonra isə yavaş-yavaş kəfini yığırıq. Artıq mürəbbəmiz hazırdır. Şirəsinə də baxın. Necə mət şirəsi var. Artıq biz onu bankalara yığa bilərik. Bu isə mürəbbəmizin qabda görünüşüdür. Əgər mürəbbəmi bəyəndinizsə, öz rəylərinizi yazmağı unutmayın. Mənim üçün çox xoş olar. Sağ olun, xoş olsun.